Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Minimum əmək haqları artırılacaq. Bu barədə məlumatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi verib. Nazirlikdən verilən məlumata görə Prezident İlham Əliyevin imzaladığı yeni sərəncamla minimum əmək haqlarının məbləği artırılarak 250 manatdan 300 manata çatdırılacaq. Sərəncam 2022-ci ilin yanvarın 1-dən qüvvəyə minəcək. Minimum əmək haqqının artımı vahid tarif cədvəlinin bütün pilləri üzrə artımlara imkan verəcək. Ümumilikdə minimum əmək haqqı və vahid tarif cədvəli üzrə işləyənlərin əmək haqlarının artımı 800 min nəfərə şamil olunacaq. Dövlət sektoru və özəl sektor üzrə 400 min işçinin mövcud əmək haqları yanvar ayından artırılacaq. Minimum əmək haqqı artımı üçün illik əlavə maliyyə xərci 460 milyon manat təşkil edəcək. Azərbaycan Baş Prokurorluğunda tərtər işinin araşdırılması üçün yeni istintak qrupu yaradılıb. Bu barədə məlumatı Qafqaz Info paylaşıb. Saytın yazdığına görə bu məqsədlə yaradılan istintak qrupuna digər hüquq mühafizə orqanlarının əməkdaşları da cəlb edilib. Baş vermiş hadisənin bütün detallarının ən incə xırdalıqlarına qədər araşdırılması, prosesdə iştirak edən bütün şəxslərin dindirilməsi və ortaya tam obyektiv nəticə qoyulması ilə bağlı tapşırıq verilib. Qırmızı Xaç Komitəsinin nümayəndələri Salih Rüstəmli ilə görüşüb. Görüş vaxtı Salih Rüstəmlini həkimlər müayinə edib və müayinənin nəticəsində məlum olub ki, Salih Rüstəmlinin səhhətində ciddi problemlər var və o hələ ki yemək yeyə bilmir. Qidanı maye şəklində qəbul edir, su və çay içir. Xatırladaq ki, Salih Rüstəmli həbsinə etiraz olaraq 41 gün aclıq aksiyası keçirib. Ötən gün isə yaxınlarının təkidi ilə o qida qəbul etməyə başlayıb. Stefan adlı erməni istifadəçi Twitterində 19-cu Uşaq Avroviziya mahnı müsahibəsində çıxış edəcək öz təmsilçiləri üçün azərbaycanlılardan səs istəyib. Və hətta o bu istəyini Azərbaycan dilində yazıb. Stat, əziz azərbaycanlılar, bir-birimizə nifrət etdiyimizi bilirəm, amma CES hamımızı birləşdirməlidir. Ermənistan və Malena'nı dəstəkləyin, biz də sona əziz ola və onun o günlərdən biri adlı sehirli balladasını dəstəkləyəcəyik. Uğurlar Ermənistan və Azərbaycan. Statın sonu. Bu postu paylaşan şəxs daha sonra öz Twitter səhifəsinin parametrlərini dəyişərək, tweetinin yalnız onu izləyə şəxslərin görməsini sağlayıb. Görünür, bu paylaşımdan sonra o Ermənistanda öz həmyerliləri tərəfindən böyük tənqidə məruz qalacaq. Azərbaycan Mərkəzi Bankının İdarə Heyəti uçot dərəcəsini 7%-dən 7,25%-ə qaldırıb. Faiz dəhlizinin aşağı həddi 6, yuxarı həddi isə 8,25% səviyyəsində müəyyən edilib. Bankdan verilən məlumata görə inflyasiya təzyiqləri son vaxtlar qiymətlərin formalaşmasında həlledici rol oynayan xarici amillər hesabına artmaqdadır. Dünya bazarında birja məhsulları qiymətlərinin və ticarət tərəfdaşlarında İnflyasiyanın yüksəlməsi, təchizat zincirində qırılmalar və daşınma xərclərinin artımının təsirləri gözlənildiyindən daha əhəmiyyətli və davamlı xarakter alır. Daxili xərc amilləri, xüsusən dövlət tənzimlənməsi tətbiq edilən qiymətlərin liberallaşdırılmasının inflyasiya prosesinə təsiri davam etməkdədir. Qeyd olunan amillər qiymət gözləntilərini yüksəltməklə inflyasiyanın hədəf ətrafında lövbərləşməsini mürəkkəbləşdirir.
Və sonda dekabrın 18-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-8, gündüz 9-12, Bakıda gecə 6-8, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə yağış yağacaq, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gündüz əsasən yağmur olacaq, ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 1-5, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxtı, gündüz 3-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.